Deməli, radikallar. Radikal nədir? Radikal alkandan, alkan molekulundan bir hidrogen atomu qopmaqla yerdə qalan hissəciyə radikal deyilir. Alkandan bir hidrogen atomu qopardıram. Misal üçün, CNH2N üstə gələ 2. Bir hidrogen atomu qopardanda yerdə qalır CNH2N plus 1. Bax, bu mənim radikalımdır. Radikal. Adı nədir? Bunun adı alkil radikalıdır. Aydın alkil radikalıdır. Biz buna deyirdik alkan. An şəkilsi il şəkilsi ilə əvəz olunur. Aydın da alkan oldu alkil radikalı. Deməli, alkil radikalının ümumi formulu necədir? CNH2N plus 1. Bu ümumi radikaldır. İndi bir də var, konkret molekul üzərində analiz eləyək. Hər bir molekul üzərində analiz eləyək görək. Yəni, radikalın adı nədir? Və radikallar uşaqlar homolitik qırılma nəticəsində əmələ gəlir. Deyə bilərsiniz, müəllimə, homolitik qırılma nədir, heterolitik qırılma nədir? Bax, yadınızda saxlayın. Homolitik qırılma zamanı yüklü zərrəcik əmələ gəlmir. Yüksüz zərrəcik əmələ gəlir. Baxın, CH4-dən bir hidrogen qopub, görürsünüz. Bax, bir hidrogen buradan qopdu. Bax, buradan bir hidrogen qopdu. Bax, hidrogen radikaldır. Hidrogenin burada hissəciyi yoxdur. Yükü yoxdur hidrogenin. Müsbəti mənfisi yoxdur. Yalnız hidrogenə biz deyirik ki, radikal əmələ gəlir. CH3 ayrı radikaldır, hidrogen ayrı radikaldır. Bu homolitik qırılmadır. Bəs heterolitik qırılma nədir? Heterolitik qırılma zamanı müəyyən yüklü zərrəcik əmələ gəlir. Bax, xlor ayrılıb buradan, xlor mənfi əmələ gəlibdir. Xlora biz radikal demirik, biz bura xlora olur mənfi yüklü zərrəcik. Burada da elektromənfilik rol oynayır. Xlor CH3-ün elektronlarını özünə tərəf dartır deyə, ona görə mənfi yüklü hissəcik əmələ gəlir. Mən bunu daha detallı necə izah eləyə bilərəm. Misal üçün. Yadınızda saxlayın. Elektromənfiliyi yaxın olan atomlar arasında qırılma baş verəndə homolitik qırılma əmələ gəlir. Fərqli olanda heterolitik qırılma əmələ gəlir. Bax, burada H-H homolitik qırılmadır, H-xlor heterolitik qırılmadır. Aydındır, heterolitik qırılmaya ion qırılması da deyilir. İon əmələ gəlir. Bu belə. Alkil radikalı haqqında biz məlumat verdik. İndi biz CH4-ün adını öyrənmişdik daha, metan. Düz-düz CH3 hidrogen qopubsa olur metil. CH2H6-nın adı nə idi? Etan. Düzdür. Etan deyil. Etandan hidrogen qopanda olar nə? Etil. İndi üçüncü məsələ nədir? Bu maddənin adı nədir? Bunun adı propandır. İndi dinləyirik. İndi dinləyirik. Orada bir detal var. Mən onu bir dənə sizə izah eləyim ki, rahat işləyəsiniz. Yadınızda saxlayın. Molekulu yazdıq propan. Radikalın əmələ gəlmə mexanizmində bir dəfə birinci karbondan hidrogen qopur. Bir dəfə ikinci karbondan qopacaq. İndi gəlin birinci karbondan qopardaq. Birinci karbondan qopanda biz buna deyirik propil radikal. Normal propil. Fərqi yoxdur zaman sağdan da qopsa, soldan da qopsa, ikisində də propil əmələ gələcək. Çünki iki tərəfi də eynidir. Da, bax, hələ, bax, burada da CH3-dür, burada da CH3-dür. Solunda da, sağında da. Buradan da qopsa, bax, buradan da qopsa propil olacaq, sağından da qopsa yenə propil olacaq. Mənə başa düşürsən? Aha, bu oldu propil. Bəs müəllimə, ikinci karbondan qopanda nə olur? Fikir verin. Bəli, buna deyirik biz izopropil radikalı. İzopropil radikalı. Aydın da bu oldu propil radikalı, bu oldu izopropil radikalı. Və eyni mexanizmdən gedirik. Uşaqlar, yadınızda saxlayın. Metil, etil bir dənə radikaldır. İkinci bir radikalı yoxdur. Metil radikalı, propil, etil radikalı. Üçüncü də propandan ikisi əmələ gəlir. Çünki birincidən qopanda bir radikal əmələ gəlir. İkincidən qopanda ikinci yeni radikal əmələ gəlir. İndi baxırıq butana. Fikir verin, butanın yazılış qaydasını bilirik. Bu da qrafik formulu yazılıb. Düzdür, adın yazım altından. Adı nədir bunun? Butan. İndi mexanizminə baxın, diqqət edin. Fikir verin, bir dəfə birinci karbondan çıxıbdır. Birinci karbondan çıxanda nə deyirik biz buna? Normal butil. İndi mənim ikinci karbondan çıxıb axı. Biz sizlə birli, ikili, üçlü, dörtlü karbonlar keçmişik. Elə deyil.
İndi siz mənə deyin görün bu karbon necə karbondur? Ay sağ ol. Ona görə adını qoyaq bunun. İçili butil və sağ. Ona da ikili profil deyərdim. Doğru, elə deyil. Ona mən düşünürəm ki, düzdür, ədəbiyyatda qarşıma çıxmayıbdır. Əslində içili profil çox güman ki, nə vaxtsa olub onun adı. İzopropil götürüblər. Başa düşürsən, yəni məntiqlə baxanda düzdür, içili profil demək mümkündür. Ancaq ədəbiyyatda yəni qəbul ediblər ki, izopropil olsun. Yəni məntiqsiz deyil, içili profili mən də düşünmüşdüm. Bəli. İzobutil ola bilər bəlkə. Bura izobutil olmayacaq. Çünki niyə? Çünki butanın törəməsidir. Və hər bir radikal təməl hansı maddədən əmələ gəlibsə, ona uyğun adından adlandırılır. Butandan iki radikal əmələ gəlir. Normal butil, içili butil. Sən verdiyin sualın cavabı indi aydınlanacaq sənə. Sən bir dəqiqə səbirli ol, özün cavab tapasın. Uşaqlar, bu maddənin adı izobutandır. Bu maddənin adı izobutandır. İzobutanın, bax, çamran, dediyim prinsip yenə durur. Bir dəfə birinci karbondan çıxardırsan. Özdə fərqi yoxdur. Ha, birinci karbon deyəndə, ay müəllimə, bir dən testdə çaşdım, bu karbondan çıxartmadım, bu biri karbondan çıxartdım. Birinci karbon deyəndə, hansı karbondan ürəyin istəyir hidrogeni çıxartsan, fərqi olmayacaqdır. Eyni qapıya gəlib çıxarsan, eyni nəticəyə gələrsən. Çamran, adın sən qoy. İzobutil. Ay, sağ ol. Gördün, indi bax, adı izobutandır. Sən buna deyirsən, nə? İzobutil. Fikrimi tutdun? Başa düşdün? İndi, bir dəfə bayaq demədim birinci karbon, indi ikinci karbondan çıxardaq. İkinci karbonu, ay, sağ ol, üçlü izobutil deməyək də, üçlü butil deyək də. Aydındır, çünki üçlü çətinləşdirməyək işimizi. Yalnız izobutandan əmələ gəlir, butandan üçlü butil alınmaq şansımız yoxdur ki, bundan üçlü butil alınmaq şansı var. Yoxdur, ona görə də biz orada fərq yaratmırıq, elə bir başa deyirik biz burada. Üçlü butil. Əmələ gəlmə mexanizmini bildiniz? O izobutan adı metil propan idi. Biz ona həm izobutan deyirik. Bəli, bu metil, 2 metil propandır, beynəlxalq adıdır da. Biz bunun tarixi... Propanda xeyrə bir 3 sənə idi, demirdi metil propan idi. Elə adı deyirdi metil propan. Biz... Necə? Yəni, butanda deyirdik də məsələn. Amma propanda elə bir hara qoysan yerə də 2 olacaq. Metil 2-yə düşəcək də. Aha. Onda elə ona metil propan demirdik. Betil propan, sən hansı adlandırma deyirsən, sən səmərəli adlandırmaya keçmək istəyirsən. Səmərəli adlandırmada sən bunu götürürsən, mürəkkəb karbonu götürürük də səmərəli adlandırmada. Bunu götürürsən, dimetil metan deyirsən sən buna. Dimetil metan. Aydın da sən istədiyin karbonu götürə bilmərsən, mürəkkəb şaxəni götürürsən. Sən bunu götürüb səmərəli adlandırmada, bunu götürüb etil propan deyə, etil metan deyə bilmərsən. Mürəkkəb karbonu götürürsən, bir də ora keçməyə ki, beyniniz qarışmasın. Radikallar aydındır. Görək nə aydındır sizə. Üstündən keçirəm. CH3-ün adı nə oldu? Metil bu? Etil bu? Propil. Bəs bu? İçili propil. İzopropil. Yaxşı. Bunun adı nə idi? İzobutandı. Radikal deyil, izobutandı. Bəs bu nə oldu? Üçlü butil. Çünki karbon üçlüdür. Bəs burada? Bir normal izobutil. İzobutil. Çünki izobutandan törüyübdür. Yaxşı, bəs burada? Butil. Normal butil. Burada üçlü butil. İndi yerlərin dəyişəndə nə baş verəcək ona baxaq ki, görək tanıya biləsiniz. Uşaqlar, burada necə yanaşarsınız? Görün, nə qədər radikal var, biz bunları adlandırmalıyıq. Yəni ki, tam indi keçdiklərimdə sadəcə biraz belə fəzada formasını fərqli veriblər. Nəyə diqqət edirsiniz? Sənin radikalın hansı karbonda əmələ gəlibdir və o karbon necə karbondur, ona diqqət eləməlisiniz. Bir, ikinci karbon sayına diqqət eləməlisiniz, ondan sonra adını tapırıq. Üçlü butil. Uşaqlar, baxın. Xəttim çıxıb üçlü karbondan. 4 dənə də karbonun var. Adı nədir? Üçlü butil. Bir-bir cavab verək. Gəlirə. Neçə karbonumuz var? 2. Neçə karbonumuz var cəmi? 3 karbonumuz var və xətti quruluşludur. Karbon birli karbondan çıxıb, içili karbondan, hidrogendən. Hidrogen birli karbondan çıxıb, içili karbondan. Birli karbondan. Onda adı? Birli. Propil. Və salam propil, normal propil.
Aydındır, propil. Yox, izo deyil axı. İzo deyil axı. Ay zaman bax, hələ xəttidir, görsən. İki dənə olsaydı. Tutduğum fikrimi xəttidir, izo deməyəsən sən buna. Davam eləyirik, Kamran. Bax, bir dəqiqə başla. 4 dənə karbon var və radikal hardan qopub? Birli karbondan qopub. Eşidirəm. Ya da izo. Dayan. İzodur. Bu izodur. Dayan. Bu izodur. Bax. İkili olanda ilədi. Bu normal butil. Və salam normal butil. Bir balaca diqqətlə yanaşın. CH3-ü heç kim deməsin. Özüm deyəcəm. Adı nədir? Metiliymiş. Yaxşı, zaman. Nə düşünürsən? 3 dənədir. 3 karbon. Dayan. 3 karbonda adını tap. Propan. Propanın dediyi ki, İkinci karbonundan çıxanda nə deyirik? İzo. Propil. Düşünün, cavab verin. Bayaq müəllim nə demişdi, düşünməyin. Elə bir ki, müəllim deməyibdi, məntiqidən ad qoyursan. Başa düşdünüz, mənim dediyimi düşünməyin. Sonra, bunun adın kim deyir, hamımız deyir. Bunu deməyib, etildir. Etildir, daim müəllimi. Yaxşı, Səma. Radikalı görsən ekranda. Ya görüm, nə düşünürsən? Cəld olun. Neçə karbonumuz var? Səsin çox yavaş gəlir. Bir dəqiqə. Necə? 4 karbonumuz var. İkili karbondan çıxıbdı. İkili butildi. Bəli, ikili butildi. İndi buradan 4 karbon. Uşaqlar, səs gedib gəlir. Ona görə mən vaxt itirmək istəmirəm. Tez-tez deyim bir yerdə, analiz eləyək ki, ardın izah eləyim. Yox, 4 karbonumuz var. 4 karbonumuz var. Düzdür və birli karbondan çıxıbdır. Baxın, axı bu şaxəli quruluşdur. Şaxəli quruluşdur. Yəni ki, bu əmələ gəlib nədən? İzobutandan, baxın. İzobutandan əmələ gəlməyir. İzobutandan əmələ gəlibsə, bu olacaq izobutil. İzobutil. Bax, Nərgiz, geri qayıdıram. İkincisindən çıxsa da ikinci. Geri qayıdıram. Bir dəqiqə səbr edin. Baxaq. Bax. İzobutandan əmələ gəlib, görürsüz? İzobutandan əmələ gəlibdir. Fikir verirsiniz? İzobutanın birinci karbonundan çıxırsa izobutil, ikinci karbonundan çıxırsa üçlü butil. Üçlü butil. Çünki üçlü karbondan çıxıbdır. İndi burada nə deyirik? Fikir verin. İzobutan da elə deyil. Hardan çıxıbdı mənim hidrogenim? Üçlü butil. Üçlü butil. Bax, bu da izobutandır. Fikir verir, bunu əgər silsin, bu da izobutandır. Düzdür, ancaq birli karbonumdan çıxıbdı. İzobutil. Sonra, uşaqlar, 4 karbondur. Bu hardan çıxıb belə, bu nədir belə? Dört karbondur, ikilidən çıxıbdı. Həm ikilidən çıxıb, həm də ikincidən çıxıb elə. İkili butildir. Burada 1, 2, 3, 4. Niyə butildir? Çünki birinci karbondan çıxıbdır, birli karbondan çıxıbdır. Normal butildir bu. Etildir. 4 karbondur. Bu nədir ki? İzobutandan törüyübdür. İzobutandır daha doğrusu. İzobutandır. Yəni radikalı nəzərə almasaq izobutandır. Və buradan ikinci karbondan çıxıb deyən üçlü karbondan hidrogen qopub da. Elə deyil. Adı nə olacaq? Üçlü butil. İndi mənə deyin görüm hələ. Burada çətin görünən nədir sizə? Ya, üçlü butillə izobutil qarışdırdım mən. Üçlü butillə izobutili bura bax. Yazıram. Diqqət elə, sən özün fərqini görərsən. Bax. Ha, bu birinci üçlüdür. Dayan, səs eləmə görüm hələ. İndi de görüm hələ kim-kimdir. Bir dəqiqə, birinci üçlüdür, üçlü butil. Ha. İkinci izobutil. Necə fərqləndirirsən? Birinə 3 karbon var, birinə 2. 2 de izo deyil. İkisində də 4 karbon var, 1. Biri xətti quruluşludur, bax. 1, 2, 3, 4, xətti quruluşludur. Xətti quruluşludursa butandır. Butanın içli karbonundan çıxırsa içli butildir, və salın. Aydındır, bax, bu butandır da. Ha, amma o şaxəlidir. Şaxəlidir deyə bu izobutandır. İzobutanın üçlü karbonundan çıxırsa üçlü butildir.
Yadında saxla, nə içi qarışdırırsan, o ikisini yanaşı qoyub müqayisə eləməlisən. Ki, bununla bu nə fərqi var və nə oxşarlığı var. İkinci nə idi? İkinciyi mən bilmirəm ki, sən bilərsən. İkili butin deyildi. Bəli. Bak, izobutin hansıydı, onu mən hə, izobutil, dayan. İzobutil hansıydı? Bu izobutan deyil. Bəli. Düzdür, al. Bəs bu nədir? Hə, o izobutil. Birlisindən çıxdı. Gördüm. Amma ikili üçüsündən çıxdı. Aydın oldu. Bəli. Yaxşı, radikallar bitti.